Bismillahirrahmanirrahim. Hər bir müsəlmana bayram axşamı zəkat vermək vacibdir. Həm özünə vacibdir, həm himayəsində olan çörəyini yediyi hər bir kəsə fitrə zəkatı vermək vacibdir. Və fitrə zəkatını bayram axşamından ta zöhr namazına qədər vermək və yerinə çatdırmaq lazımdır. Və bunu da deyir ki, zəkatı o insanlara veriləcək ki, onlar o zəkatı haram işlərə, şəraba və digərlərə xərcələməyəcəklər və lazım ehtiyata və vacib ehtiyata görə aşkarda günah edən insanlara da bu zəkatı vermək caiz deyil və qadağandır. Fitrə zəkatının miqdarı bugünkü ölkəmizdə olan 2 manat məbləğində ən aşağısı hesablanır və ondan yuxarı hər kəsənin öz süfrəsinin dolanışığına asılı olaraq 5-10 manat miqdarında adam başına çıxardılmalıdır. Allah zəkatlarımızı və orucularımızı qəbul eləsin inşallah.